Amerika Birleşmiş Ştatları Azərbaycan Ermənistan arasında saxlanılan hərbçilərin dəyişdirilməsini alqışlayır. Bunu Birleşmiş Ştatlar Dövlət Departamentinin mətbuat katibi Matthew Miller briefing zaman deyib. Biz bu addımı təşviq edirik və hər iki hökumətlə müzakirələr aparmışıq. Əvvəllər həbs edilən azərbaycanlıların və ermənilərin geri qaytarılmasını, həmçinin tərəflər arasında əlavə etimad tədbirləri müzakirə olunduğu barədə xəbərləri alqışlayırıq. Biz prosesi irəli aparmaq üçün Ermənistan və Azərbaycanla işləməyə davam edəcəyik. Biz inanırıq ki, hər iki tərəf buna səy göstərsə, sülh mümkündür deyə Matthew Miller bildirib. Ki, dekabrın 13-də hərbi qulluqçuların qarşılıqlı şəkildə təhvil verilməsi həyata keçirilib. Təhvil vermə prosesində hər hansı insident baş verməyib.